Hər zaman fərqlənməyi, təəccübləndirməyi bacaran Aygün Kazımova layihələri ilə bağlı fikirlərini bizimlə bölüşüb. Çox maraqlı layihələr gözləyir sevənlərimizin. Ulduz üçün yenə də hər kəs səfərbər oldu. Görəsən bu dəfə kim mən görürdü? Aygün sarı qofta tapmışız bəncim. Özünü Türk kinosunun ulduzu kimi görmək istəyənlər, gözünüz bizdə olsun. Verilişimizin qonağı, ikinci sinema gözəli layihəsinin qalibi olmağın yollarını mən sizinlə paylaşacaq. Azərbaycan filmlərinin ən parlaq ulduzu olan Amalya Pənahovanın yeni çəkilən filmlərə münasibəti. Qüsuru görürəm rejissorada. Günə son proqramına baxsaq, hər şeydən xəbərimiz olacaq. 23:50-də günə sonda görüşəcəyik.